Hər vaxtınız xeyir. Bundan sonraki dövrdə daha çox video çəkməyi planlayıram və bu videoların bir qismi olacaq təcrübə paylaşımı ilə bağlı. Yəni mən həyatda müəyyən təcrübələr yaşamışam və bu təcrübələrin nəticəsində bəzi şeyləri öyrənmişəm. Bu öyrəndiyim şeyləri yaşının məndən az, çox olmasının fərqi olmadan insanlarla bölüşmək istəyirəm. Mən təcrübəmi bölüşürəm. Siz həyatınıza buradan nəsə qazana bilərsinizsə, qata bilərsinizsə, buyurun, xoşdur. Yox, mənim bölüşdüyüm şeydə hər hansı bir səhv görürsünüzsə, sizin də öz fikrinizi bölüşməyiniz, mənim metodumu inkişaf etdirməyim mənim üçün xoş olar. Bu qəbildən birinci videodur və başlayaq sübut göndərmək məsələsi ilə. Deməli, mən bəzən insanlarla ünsiyyət zamanı görürəm ki, qarşı tərəf mənə ehtiyac olmadan sübut göndərir. Misal üçün, görüşəcəkdik, gecikib və yazır deyir ki, tıxazdayam və tıxazdan şəkil göndərir. Mən düşünürəm ki, buna ehtiyac yoxdur. Ona görə ehtiyac yoxdur ki, biz insanlar olaraq ətrafımıza normal insanlar toplayırıq. Bizim kimi insanlar toplayırıq, toplamalıyıq və nəticə olaraq biz bir-birimizə niyə yalan danışaq? Bir normal insan digər insana niyə yalan danışsın? Danışmamalıdır. Və əgər yalan danışmırıqsa, niyə sübut göndərməyə ehtiyacınız var? Yəni siz mənə tıxazdayam dediyiniz zaman mən sizin tıxazda olmamanıza ehtimal vermirəm. Yəni əminəm ki, tıxazdasınız və gəlirsiniz. Gəlmək üçün də əlinizdən gələni eləyirsiniz. Və sübut göndərmək burada biraz artıqdır. Sübut göndərənlər haqqında mən tam əksinə fikirləşirəm. Düşünürəm ki, onlar yalan danışmağa meyilli insanlardılar. Sübut göndərərək bir növ mənə göstərirlər ki, bu dəfə həqiqətən gecikirəm. Bunu indiyə qədər 5 dəfə tıxazdaydım demişdim və şəkil göndərməmişdim. Orada tıxazda olmadığım vaxtlarda olub. Bir növ məndə bu hissiyatı yaradır. Ona görə mən hər hansı bir insanla üzrxahlıq etdikdə sübut göndərmə ehtiyacı duymuram. Sadəcə deyirəm, qarşı tərəfin də mənim yalan demə ehtimalımın olmadığını düşünməyini istəyirəm. Yox, sübut istəsə göndərə bilərəm, amma bu da yenə mənim onun haqqındakı fikirlərimin dəyişməyinə nəticələnər. Siz nə fikirləşirsiniz? Rəylərdə yaza bilərsiniz.